Əməkdar artist Nigar Şabanova efirdə ona evlilik təklif edən hərbiçi ilə nişanlanıb. Müğənni bugün həm mərasimlərinin olduğunu bildirib. Evdə baş tutan məclisdən fotonu Nigar sosial şəbəkədə yayımlayıb. Aylardır hamının sualının cavabını bugün deyim. Hərbiçimizə bugün hə dedim. Xüsusi təyinatlı qüvvələrinin giziri, həyatıma xoş gəldin. Hər kəs bilir ki, xüsusi təyinatlı qüvvələrin şəklini paylaşmağa icazə yoxdur. Nazlı qaynanam İlhamə ana ilə şəklini paylaşıram. İnşallah toy şəklimizdə görünər. Hərbiçi xanımları, artıq mən də sizin sıranızdayam. Allah bizlərə bitməz, tükənməz sevgi və güc versin, deyə Nigar bildirib. Qeyd edək ki, ifaçı həmin zaur proqramında qonaq olarkən, efirə zəng edən hərbiçi ona evlilik təklif etmişdi.